Selam, hoş gelmişsiniz. Selam, hoş gününüz olsun. Çok sağ olun, minnettarım. Sağ olun, çok sağ olun. Hoş gördük. Özünüzü təqdim eləyərdiniz. Davide Aydı Əli kızı. Hacı Muradova Lamiyə, Nizami kızı. Bayram Babayev. Mən Zamanlı Zərgələm, Hikmət kızı. Neçənci ildə orta məktəbdən məzun olmuşsunuz? 2003-cü il. 1992-ci ildə Mirzə Ləfər Sabir adına 5 saylı orta məktəb bitirmişim. 2020-ci ildə. Orta məktəb illərində ən çox sevdiyiniz və ən yaxşı qiymət aldığınız fən və ya fənlər? Demək olar ki, mən elə bil tarixi dövrdə yaşayıb oxumuşam ki, bizim sevmədiyimiz fən ola bilməzdi. Ona görə məcbur iduq ki, bütün fənləri sevək və oxuyaq. Azərbaycan dilini. Aha, elə hal-hazırda da bu peşəni o fənni tədris edirəm. Coğrafiya, mən riyaziyyat belə deyək. Coğrafiya. Oh, nadir insanlardan. Coğrafiya sevir. Astronomiya, planetlər falan çox sevirəm. Məktəb illərində ən yadınızda qalan hadisə? Yadda qalan çox hadisələr olubdu. Ancaq o sinif, elə bil üçüncü sinifdə bir mina müəlliməmiz var idi. Nervlənən kimi kavloku götürüb adam başına vururdu. Dördüncü sinifdə musiqi məktəbində oxuduğumda konkurs olmuşdu. Birinci və ikinci turuydu. Birinci turda getdim, 5 nəfərdən biri seçilmişdim. Eşidəndə ki, qazandığımı çox xoşbəxt oldum. Yəni, sevincdən ağlamışdım. İlk dəfə həmin vaxt sevincdən ağlamışam. Məktəb illərimizdə xatirələrimiz çoxdur. O dövr bizim hər yaş dövrümüzü əhatə elədiyinə görə hər günümüz mənalı olubdu. Bir dəfə uşaqlarımız dərsdən qaçdıq. Və Əmrahın Mərhəmət filmi gəlmişdi Gəncəyə o zaman Nizami kinoteatrına. Siniflə birlikdə qaçdıq, o filmə baxmağa getmişdik. Və baxmayaraq ki, o qaçmağı biz təşkil eləməmişdik. Mənim bir yaxın rəfiqəm var idi. O Komsomol katibi idi, mən də Pioner Drujina rəhbəri idim. Ancaq baxmayaraq ki, biz də onlara qoşulub getmişdik. Səhəri günü o qaçmağı təşkil eləyənlər də daxil oldu sinifə. Ancaq biz ikimizi dərsə buraxmadılar ki, gedin valideynləriniz gəlsin. Bəli ki, nümunəvi şagirdlər belə bir addım atmamalıdır. Tarix müəllimi vardı, Füzuli müəllim. Biz dərsdə şuluq elədik, bu bizi bir dəfə döydü, iki dəfə döydü. Gördəm ələ gəlmir. Sabahsı günü bir də şuluq eləyəndə çıxartdı, yazdığımız partanı da verdi əlimizə belə. Bir ayağımızda qaldırdı. Dərs qutaranda kimi elə durduq. Ondan sonra da şuluq eləmək. Hal-hazırda hansı işlə məşğulsuz, tələbəsiz ya çalışırsınız? Özüm Gəncə Musiqi Kollecində oxuyuram. İkinci kurs tələbəsiyəm. İnstrumental ifaçılıq 2B qrupasında oxuyuram. Göygöl rayonu Bəhrənbağ kənd orta məktəbində müəllim, Azərbaycan dili və ədəbiyyat müəlliməsi. Gəncə Dövlət Universitetinin İmumi Pedagogika Kafedrasının baş müəllimi. Ekspresiyada da işləmişəm Gəncə İtixal Gömrüyündə. Amma indi hal-hazırda Qırsal İdarədə baş məsləhətçi. Həyəcan var mı? Həyəcan var, əlbəttə ki, var. Ona görə ki, ictimaiyyət qarşısına çıxırıq, bir imtihan veririk. Həyəcansız olsa, deməli, məsuliyyət yoxdur deməli. Məsuliyyət varsa, həyəcan da var. Hazırsınız? Deməli, açı yox. Orta məktəb illərində necə şagird idiniz? Oxuyan, yoxsa dərsdən qaçan? Hamısından deyə. Yəni, qorxuş, atamız qorxuş şotuna oxuyurdum, amma dəcəlli öz yerində idi. İlk zoologiya fənnindən olacaq sualımız. Hazırsınızsa başlayaq. Heyvan və bitki qalıqlarının axtarışı və bərpası ilə məşğul olan alimlər necə adlanır? Arxeoloq deyirsiniz. İlk sual yaman çətin oldu. Necə bir də sualı? Heyvan və bitki qalıqlarının axtarışı ilə məşğul olan alimlər necə adlanır? Paleontoloq. Paleontoloq. Dəqiqliyi ilə desək, paleontoloq. Hə, paleontoloq. Hə, sağ ol. Paleontoloq. Coğrafiya ilə necə edərəmiz? O qədər də yox. Dünya okeanı neçə hissədən ibarətdir? Deməli, dünyada 4 okean var. Sakit okean da, Atlantik okean, Hind okeanı, bir də Şimal buzlu okean. Sakit okeandı, ondan sonra buz...
Şimal Buzlu Okeandı. En büyük sakit okeandı. Şimal Buzlu Okean, Sakit Okean, Hind Okeanı vs. 4 denedir. İndi hal-hazırda biz kısa bir şiir parçası səsləndirəcəyik. Mən elə gəlir ki, bu şiiri də əksər uşaqlar sevir. Bizim də uşaqlığımızdan yadımızda qalan bir şiir olduğu üçün biz də xatırlayanda sevinirik. Səsləndirim hazırsızsa sualınızı. Buyurun, Dərsə gedən bir uşaq çıxdı buz üstə qoçaq. Uşaq durdu, söyləndi. Sən nə yamansın abuz? Adam yıxansan abuz? Ərib suya dönersem, axıb çaya gedersin. Mirzə Ələkbər Sabir. Sabir. Mirzə Ələkbər Sabir. Sualın düzgün cavabı Mirzə Ələkbər Sabir idi. İndi isə Azərbaycan tarixindən sual səsləndirəcəm. Bakıda yerləşən ən dəyərli və ən nadir tarixi abidələrimizdən biri necə adlanır? Onu da qeyd edeyim ki, bu abidə İçəri şəhərdə yerli və əcnəbi ziyarətçilərin böyük marağına səbəb olub. Beləliklə, söhbət hansı saraydan gedir? Şirvanşahlar sarayı olur. Olmuşsunuzmu Şirvanşahlar sarayında? Xeyr, olmamışam. Bakı ilində elə gəzmək oralara. Qız qalasında olmuşam, amma Şirvanşahlar sarayında. Yanından keçmişim. İçəri şəhərdə? Bakıda Qobustan da var. Şirvanşahlar sarayında. Şirvanşahlar sarayı. Yadımdan çıxın. Təsdiq və inkar bildirən, bəli, xeyr, hə, yox ədatlarını cümlədə hansı işarə ayırır? Virgül işarəsi. Virgüldür. Virgül. Bəli, yox, xeyr. Deməli, təsdiq və inkar. Bəli, ondan sonra bu təsdiq bildirir. Yox, xeyr isə inkar bildirir. İnkar bildirir. İndi onlara ayıran işarələr, nida da ola bilər, virgül də ola bilər, əsas virgüldür. Könlümün sevgili məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim. Məni xalq eyləmiş əvvəlcə xuda, sonra vermiş vətənim nəşv nüma. Vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək? Bu məşhur misraların müəllifi kimdir? Abbas Səhət. Məncə bu Abbas Səhət olar. Abbas Səhət. Abbas Səhət. Həkim olubdu, əsil peşəsi, həkimliyi olubdu. Lakin müəllim olaraq çalışıbdı. Və ona sual verəndə ki, niyə öz peşənizi davam elətdirmişsiniz? O belə bir fikir söylüyor ki, mən uşaqların beynini müalicə edirəm, əxlaqını, təhsilini. Əsas vacib olan tərəflər bunlardır. Mexaniki enerjini elektrik enerjisinə ötürən qurğu. Bildim nədir, sadəcə olaraq adı. Generator. Generator. Sualdır bu, yoxsa cavab? Bir dəqiqə, generator. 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 Generator deyirəm. Və kimyanın sualımızı səsləndiririk. Yəqin ki, fizikaya yaxın olduğuna görə kimyanı da o qədər sevməmişsiniz. Kimyanı ona görə sevmək üçün bizim direktorumuz kimya müəllimi idi. Allah rəhmət eləsə, fəxrədim, yox. Elə gələndə döyməklə məşğul idi, ona görə dərsdə sevmirdik. Kimya dərsdə gələndə bildik ki, döyüləyik. Ümid edirik ki, amma bizim studiyadan uzaq çıxacaqsınız bu fəndən divanlayacağımız cavabla. 1772-ci ildə İsveç alimi Karl Scheele tərəfindən kəşf edilmiş element hansıdır? O, təbiətdə ən çox yayılmış elementdir və yer qabığını əhatə edən atmosfer, litosfer və hidrosfer qatının təqribən 49,4% onun paylaşır. Oksigen. Oksigen. Element. Hansı elementdən gelir? Biz tənəffüs edərkən, hidrogen, nəfəs alarkən, ondan istifadə edirik. Oksigen. Əminsiz? Hə, dəqiq. Cavabınızı qəbul edirəm o zaman mən də. Çox sağ olun. Sizə təbrik edirəm. Sağ olun. Deyirlər ki, fizika, kimya fənnindən yaxşı qiymətlər ala bilmək üçün, əlaçı ola bilmək üçün gərək riyaziyyatı yaxşı biləsən.
Mənə elə gəlir ki, siz bizim sual postumuzda fizika kimya fəndindən layiqli rəqəmi aldınız, qiyməti aldınız. Bəli, indi görək riyaziyyat necədir? Bizə niyəsə elə gəlir ki, elə yaxşı cavablar da riyaziyyatdan dəyişdirəcəyik. Bir sutkadan az olan müddətdə verilmiş vaxt anını və ya vaxt parçasını ölçmək üçün hansı cihazdan istifadə edirik? Onun köməyi ilə işlərimizi planlaşdırıb, müxtəlif hadisələrin uzunluğunu ölçürük və vaxtın fərqini təyin edirik. Saatdır, dəmi? Saat. Zaman. Saat yoxsa zaman? Əslində, eyni şeydir. Saat ölçü, zaman ölçü. Biz zamanla işlərimizi planlaşdıra bilə bilirikmi? Zamanla ağır acını unudarıq. Zamanı saatla tənzimləyək də belə deyək. Saat. Saatdır. Zaman vahididir də, saat. Vaxt ölçən? Düzüz. Düzdü cavab, təbrik edirəm. Sağ olun. Aforizmləri sevirsinizmi? Sevirəm, sevirəm. Müəllifləri bir də göz yadımda qalmasa da, amma ağlıma batan, yəni onun həyatda əksini gördüyüm aforizmləri çalışıram ki, yadımda saxlayım və leksikonuma daxil edeyim. Leksikonunuza daxil olan ən sevdiyiniz, ən sevdiyim Həzrət Əlinin aforizmidir ki, özünə rəva bilmədiyini başqalarına etmə. Yəni həyatımı da bu istiqamətdə qururam, istəyirəm həyatımı da bu şuar. Bunu elə bir mən sanki həyatıma bir şuar kimi daxil etmişəm. Sürünmək üçün doğulanlar uça bilməzlər bir aforizmimiz. Amma bizə maraqlıdır ki, bu aforizmi hansı Rus yazıcısına aid olduğunu bizə söyləyəsiniz. Bu suala cavab da çox çətin olar mı? Birini də siz deyin. Həqiqətən çaşdırıcı suallar verirsiniz. Əslində, elementar suallardır. Sadəcə adam bir imtihan qarşısında oturanda biraz elementar suala fikir verirsən ki, yəqin ki, bu olmaz yəqin, ancaq dəqiqli odur. Maksim Qorki. Elə onu deyəcəkdim, Maksim Qorki, ki, həmişə biz onu cümlədə işlədirik. Məsələn, kitabları sevin. O, Qorkinin aforizmidir. Bir də deyir, bilik mənbəyi olan kitabları sevin. Biz onu həmişə cümlə təhlilində zaten veririk Maksim Qorkini. Bəlkə ki, Dostoyevski olar. Sual yaman çətin oldu. Maksim Qorki dedi. Maksim Qorki. Maksim Qorkinin 1898-ci ildə yazdığı Şahin nəğməsi əsərindən sonra sürünmək üçün doğulanlar uça bilməzlər aforizmi dillər əzbəri oldu. Beləliklə, məktəbdən qalanların bu dəfə keyfli üçün səsləndirdiyi suallar yekunlaşdı. Suallarımızdan sonra özünüzü necə hiss edirsiniz? Həqiqətən də özümü imtihan vermiş kimi hiss elədim. Biliklərim təzələndi sayənizdə və təşəkkür edirəm məni belə bir layihəyə dəvət etdiyinizə görə. İşlərinizdə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Bizə gəldiyiniz üçün təşəkkür edirik. Yaxşı ki, gəldiniz. Sağ olun. Yenə də yaxşı bir nəticə nümayiş etdirdiniz deyə düşünürəm. Suallardan sonra özünüzü necə hiss edirsiniz? Bilmədiyimi də bilməm də. Laf bir əla. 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 Hansı suala düşündünüz ki, mən bu suala düzgün cavab verə bilərdim? Elə incə aforizmlərdən verdiniz sual. Maksim Qorki. Maksim Qorki. Onun ən hasan sualı idi. Yadımdan Amma həmişə onun o aforizmlərini mən işlədirəm həmişə. Suallarımız yekunlaşdı. Suallarımızdan sonra özünüzü necə hiss edirsiniz? Rahat. Elə bir dağ götürüldü üstündə. Sizcə necə nəticə nümayiş etdirdiniz? O siz bilərsiniz. Məncə normal. Və bugündük məktəbdən qalan layihəsində yekunlaşdırırıq. Sizin üçün necə bir xatirə oldu? Təəssüratlarınızı bizlə paylaşardınız. Əslində, çox gözəl oldu. Çünki belə olduqda bilmədiyiniz bəzi şeyləri xatırlamış oluruq. Bu bizim üçün məncə çox yaxşıdır. Təşəkkür edirik gəldiyinizə görə. Mən təşəkkür edirəm. Sağ olun.